Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur, kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. İşığın və qazın limiti ləğv edilə bilər. Kommunaldan limitlə istifadə olunur. Artıq havalar soyumağa başlayıb və qışa çox az vaxt qalıb. İnsanlar isə qış gəlmədən artıq işığın limitinin bitməsindən haqlı olaraq narazıdırlar. Məsələ ilə bağlı son xəbər aza deputat Vahid Əhmədov açıqlama verib. O bildirib ki, bu məsələ mütləq müzakirə obyektinə çevrilməlidir. Bununla bağlı hazırda bir söz demək çox çətindir. Çünki bu məsələ müzakirə olunmayıb, mən də bu məsələ ilə bağlı fikir bildirməmişəm. Ola bilər ki, müəyyən qurumlarla danışmağa ehtiyac var. Mən bu fikirlə razıyam. Çünki artıq qarşıdan qış gəlir və o limit kifayət qədər çox deyil. İnsanların büdcəsi üçün bu ziyandır. Əlbəttə ki, ehtiyac varsa o limitə baxılmalıdır. Amma nəzərinizə çatdırım ki, biz 2022-ci ilin dövlət büdcəsini müzakirə edəcəyik. Orada sosial paket çox güclüdür. Lakin o paketdə nəyin olub olmamasından xəbərdar deyiləm. Çox güman ki, müzakirələr məsələlərə biz toxunacağıq. Ümumiyyətlə, limitin aşağı olduğu barədə fikirlə razıyam. Çünki qış aylarında əksər evlərdə kifayət qədər kombi istifadə olunduğu üçün o limit çox azdır. Kombilər kifayət qədər enerji sərf etdiyinə görülən verilən limitin öhdəsindən heç bir ailə gələ bilməz.